Laçında sayca ikinci əmək yarmarkası keçirilib. Yarmarkada işsiz və iş axtaran şəxsləri 20-dən çox müəssisə tərəfindən müxtəlif istiqamətlər üzrə 300-dən artıq vakansiya təqdim olunub. Yarmarka böyük qayıdış proqramına uyğun olaraq işğaldan azad olunmuş ərazilərimizə köçürülən sakinlərin aktiv məşğulluq proqramlarına cəlb olunması məqsədi ilə keçirilib. Sakinlərə vakansiyalar, iş öhdəlikləri haqqında məlumat verilib, uyğun namizədlərin qeydiyyatı aparılıb. Hər bir şəxsin fərdi qaydada qiymətləndirilməsi əsasında onların məşğulluğunun təmin olunması üçün xüsusi təlimlər təşkil olunur. Bu təlimlər eyni zamanda işsiz şəxslərin özünə məşğulluğun təşkili proqramı çərçivəsində də həyata keçirilir. Beynəlxalq Əmək Təşkilatının tələb və standartları əsasında hazırlanmış öz biznesini başlat və inkişaf etdir layihəsi çərçivəsində də biz bu işləri deməli həyata keçirməyi nəzərdə tuturuq. Artıq onu qeyd edə bilərik ki, biz işğaldan azad olunmuş ərazilərdə 2100-dən çox şəxsin deməli məşğulluğunu təmin etmişik. Bu çərçivədə 100-dən çox şəxsin özünə məşğulluğunu təmin eləmişik. Qısa müddət ərzində isə daha 100 nəfər şəxsin özünə məşğulluğunun deməli təmin olması üçün tədbirlərimiz deməli həyata keçiriləcəkdir. Laçına köç başlanan dövrdə mütəmadi olaraq əhalinin məşğulluq imkanlarının artırılması yönündə proqramlar hazırlanır. Laçında əmək yarmarkasından əvvəl peşə hazırlığı yarmarkası da təşkil olunub. İlin sonuna qədər hədəfimiz Laçınlıları, yəni burada işləyən çalışan iş kontingentinin 50%-ni Laçınlılardan ibarət etməkdir. Bəzi qurumlar Əvadlıq, Bakıabadlıq, orada 90%-dən çoxdur yerli əhalinin işlərə cəlb edilməsi, işə qəbul məsələləri tempi əhalinin köçüb gəldiyi üçün daha da artacaqdır. Yarmarkaya qatılan şəxslərə peşələr və həmin istiqamətlər üzrə tədrisin həyata keçirildiyi müəssisələr barədə məlumat verilib. Sakinlər hamısı işlə təmin olunur. Mən də müraciət elədim. Məni də qəbul elədilər. Minnətdaram bu tədbirə görə, təşkilatçılara görə. Bu gün biz sakinlər, gənclərimiz xüsusilə başda olmaqla biz ziyalılar da burada iştirak edirik və əminik ki, böyük bir işlərlə, müxtəlif vakansiyalarla bizlər işlə təmin olunacaq və bu əminliklə deyə bilərdim ki, doğrudan da Laçında böyük bir qayıdışdır bu. İnsanları siz özünüz də burada gördünüz. 30 ildən sonra Laçına, Qarabağa, Laçın torpağına qayıtmaq böyük bir şərəfdir. Mən də özümü burada çox xoşbəxt hiss edirəm ki, Laçın şəhər sakiniyəm və hər hansı bir işlə təmin olunmamızda bizlərə burada olan vakansiyalar yardımcı olacaq. İş yerləri hazırlanıb, kimin indi sənəti var, yoxdur, o öz yerindədir. Həm də mən ikinci deməyim oldu ki, mən öz torpağımdayım. Mən indi özüm energetika işləyirəm Sumqayıtda. Gəlmişəm bura, müradət eləmişəm, müradətimi də qəbul elədilər. İşğaldan azad edilmiş ərazilərdə bu qəbildən yarmarkaların keçirilməsində başlıca məqsəd Qarabağa köçürülən sakinlərin məşğulluğuna dəstək verməkdən ibarətdir.